gərginin şükününün və həftənin yorğunluğunu atmaq üçün əyləncə məkanı axtarırsınızsa, Oxen Club yolunuzu gözləyir. İstanbulun əyləncəli gecələrini Bakıda yaşamaq şansını Oxen sizin üçün təqdim edir. Gərək buradakı türklər və Azərbaycan qardaşlarımız üçün türkçə müziği, Türkiyəyi buraya getirmək, Türkiyədən sənətçilər getirib Azərbaycana tanıtmaq. Bunlardan zaten bir örneği de bu akşam sənətçim Sedat Özsan. Bu klub iritar və ailəli insanların rahatlıqla gələcəyi tək eyləncə məkanıdır. Özümü Türkiyədə kimi hiss edirəm. Artıq Türkiyəyə getməyə də ehtiyac yoxdur. Zaten burada kendimi çok rahat hissedim. Bura aileli de gelebilirler insanlar. Yani bütün yaş tebekesi gelebilir. Yani bura tam bar kimi işlenilmir. Yani ailevi mekan kimi. Burada özünüzü tam güvenli hissetmeyiniz için yüksek seviyeli muhafizə xidməti, eyni zamanda fiz kontrolle yalnız mekana uygun insanların içeriye bırakılması da sizin rahatlığınız için təmin olunmuştur. Hər gün akustik musiqi, həftənin 3-5-6 günləri səsilə sizi sehirləyəcək Türkiyənin məşhur ulduzu Sedat Yeyin Oxen səhnəsində çıxış edir. Yaklaşık olarak bir yıldır Oxen'de müzik yapıyoruz. Orkestramızla birlikte Türkçe müzik yapıyoruz. Azeri şarkılar da elimizden geldiği kadar repertuar alıyoruz ve söylüyoruz. Haftanın 3 günü, 3. 5. ve 6. günleri ben varım. Diğer günlerde diğer rock grupları olsun, türkü bazen yapıyoruz. Bazen klasik müziklerle alakalı arkadaşlarımız çıkıyor. Gece hayatına farklı bir renk katan Turgay Kıstaş'ın mekanında biz de elimizden geldiği kadar işimizi en iyi şekilde yapmaya çalışıyoruz. Ayda bir dəfə Türkiyənin məşhur ulduzları, xüsusilə Özhan Can sizin köylünüzü fəth etmək üçün Oxen'a dəvət olunurlar. Mətbəxindən yeməklər, hər cür içkilər, barmenlərin xüsusi hazırladıqları kokteyllər də sizi bura cəzb edən əsas səbəblərdən olacaq. Hər həftənin 6-cı günləri özəl olaraq Latin Amerikası rəqslərindən ibarət möhtəşəm gecədə təşkil olunur. İritar əyləncənin adı.